İraq sərhəd qoşunları 30 il sonra ilk dəfə Türkiyə sərhədində baza qurub. Yaradılan iki bazanın Zahu Muxtarı administrasiyasına aid Kişani kəndinə yaxın təpələrdə yerləşdiyi bildirilir. Bağdad və Ankara arasında bu cür birgə addımın atılmasında məqsəd ölkələrin sərhəd təhlükəsizliyi və əməkdaşlığının artırılmasıdır. İraq sərhəd mühafizəsinin bazalarının Türkiyə sərhədi yaxınlığında yerləşdirilməsi xüsusi əhəmiyyət kəsb edir. Çünki bu bölgə 10 illiklər ərzində Türk hərbiçiləri ilə PKK terror təşkilatı arasında silahlı qarşıdurmaların şahidi olub. İndi isə Türkiyənin də dəstəyi ilə bazaların yaradılması, terrorçu qruplaşmaların İraqın Kürd bölgəsi ilə sərhədlərindən uzaqlaşdırılmasına hesablanıb. Ölkələr arasında ortaq addımın atılması isə Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın İraqa 12 ildən sonra ilk səfəri zamanı razılaşdırılıb. Bunlar hamısı Rəcəb Tayyib Ərdoğanın İraqa səfəri zamanı orada bağladığı deməli müqavilə əsasındadır. Çünki hər iki dövlət öz ərazisində silahlı deməli terror təşkilatının olmasını istəmir və buna görə də birgə terrora qarşı mübarizə mərkəzi yarandı və onun nəticəsində də hələ ondan bir həftə qabaq İraqın Xarici İşlər Naziri Vaşinqtonda bildirdi ki, biz öz ərazimizdə silahlı terror dəstəsinin olmasını istəmirik. Yəni bundan sonra elə hesab edirəm ki, birgə İraqla Türkiyə PKK terror təşkilatına qarşı çox fəal mübarizə aparacaqlar. Türkiyə liderinin İraq ziyarətində iki önəmli nöqtə var. Bunlardan birincisi Türkiyənin terrorla mübarizə mövzusunda İraqla işbirliyi, digəri isə inkişaf yolu layihəsi müqaviləsinin imzalanmasıdır. Ankara uzun illərdir ki, istər ölkə daxilində, istərsə də sərhəddən kənarda terrorla qətiyyətlə mübarizə aparır. Bu separatçı qüvvələrdən biri də İraqın şimalındakı PKK-dır. Türkiyə və İraqın bu addımı isə terrorizmə qarşı mübarizə ilə yanaşı sərhəd təhlükəsizliyi üçün də olduqca önəmli hesab olunur. Lakin ekspertlər son vaxtlarda bəzi ölkələrin artan Ankara-Bağdad yaxınlaşmasından narahat olduqlarını bildirirlər. Tabii ki, bu konuda rahatsız olan ölkələr vardır. İkili ilişkilərin üst səviyyə çıxmasından rahatsız olan ölkələrin başında komşumuz İran gəlməkdə. İkincisi Amerika gelmekte. Ama şunu herkesin bilmesi lazım ki Türkiye'nin terörle mücadele konusunda dün olduğu gibi bugün de asla ve asla taviz vermeyeceği, son terörist temizlenene kadar da bu görevi bir bekan meselesi gibi gördüğünden sonuna kadar da devam edecektir. Mövcud adımın 30 yıl sonra ilk defa atılması ise Irak ve Türkiye'nin serhat tehlikesizliği sahesinde emektaşlığının ehemiyetini daha da artırır. İki ülke arasındaki emektaşlık, regionda sabitliğin artırılması ile yanaşı risklerin azaldılması istikametinde mühim adımdır.